Burada da bir dəqiqləşdirici sual verim. Verilən bəyanatlarda göstərilirdi ki, Ermənistanın atom enerjisi modulları gətirib quraşdıracaqlar. Göstərilirdi ki, Ermənistanı bu sülh kəsişməsi layihəsinin Avropanın qlobal ticarət layihəsinə qoşacaqlar. Göstərilirdi ki, Ermənistanı Qara dənizin dibi ilə çəkiləcək elektrik kabeli layihəsinə qoşacaqlar. Yəni, Azərbaycanda ekspertlərdə bir hissəsində belə bir sual yaranır. Sizə elə gəlmirmi ki, bu əvvəl bir belə deyək də, əvvəl bir balaca bir bulaqdır, axır, arxdır. Amma indi gələcəkdə biz də gördünüz ki, çaya çevrildi. Murad, Moldova'ya nə kömək eləyiblər bu vaxta Qasım müəllim? Gürcistan'a nə kömək eləyiblər? Eləyə bilmədilər Qasım müəllim. Və indi bu Ermənistana gəlib nə istədilər alınmadı. Ruslar da bağını aldı. İndi deyirik bu sözdür bu, ümumi sözdür hələlik. Ermənistanın baş naziri keçmiş Baqratyan deyir ki, təkcə yanacaqla bağlı Rusiyadan güzəşli qiymətlə qazın, neft məhsullarının, sonra o nüvə elektrik stansiyasının yanacağı üst-üstə ildə 1 milyard dollarlıq Ermənistana köməkdir. İndi gəlin müqayisə eləyək də bu vəd, bu da real kimin tərəfindən Ermənistana köməklik. Və bu olan yerdə mənə elə gəlir ki, demək ki, vay, indi Avropa indi gəldi, qolun çırmaladı ABŞ-la, Ermənistanı şişirdəcəklər hələlik sözlə. Və onlarda da elə məsələlər var Aslında ki... Aslında mani olur da, sürü prosesindən gəldi. Ola bilsin ki, Ermənistan, Paşinyanın buna görə başı gendə havalandı. O olsun da, vaxt yetişəndə havalanda dəmir yumruq gəlir təpəsinə də. Sürü olmadıqca bölgəyə o güclərin müdaxilə imkanı olur, yaranır. Bu imkan versin də sülh olsun da. İndi sülh olsun. İlham Məlim 2026 deyil. Mən hesab edirəm ki, Paşinyan üçün bütün müddət o bu qarşıdakı 7 aylıqdır. O da uzadır. Necə ki, Zelensk uzadır Amerikadakı seçkilərə qədər. Eyni qayda Paşinyan da çalışır ki, hə, ona qədər gətirək çıxardaq, ondan sonra Amerikanlar nə desə olacaq olsun. O 7 ayda da bizim belə deyək ki, addımlarımız çox ölçülü biçili olmalıdır ki, biz heç bir təhribata getməməliyik. Təhribə getməməliyik. Söhbət ondan. İndi perspektivdə, yəqin ki, bu aprel ayı ermənilər üçün bütövlükdə, yəni Ermənistan üçün təkcə demirəm, həssas aydır. Qondarma genositlə bağlı olaraq bu təbliğatlar artıq başlayıbdır. Yəqin ki, bu aprel ayı keçəndən sonra may ayından bu 4 kənd məsələsi yenidən gündəmə gətiriləcək. Hətta bunu biz özümüz də gündəmə gətirə bilərik. Yəni danışıqlar prosesini Öldə seçki gözlənilir. Avropa indi o barelə orada hatlanıb düşür, çox şey danışır. 2-3 ayı qalıb. Onun 3 ayı qalıb. İyunda nə onun? Heç bir məsuliyyəti yoxdur. Həmin indi Blinken gəlib deyir, belə köməklik eləyəcək, bilmirəm nə. Kongres necə seçiləcək? Kim prezident olacaq? Kim gəlib o ermənilərin istəklərin və o verilən vədləri nəzərdən keçirəcək? Onlar ki, hələlik bunlar sözdür və düşünürəm ki, əsas o idi ki, biz Makronun gəlib o yığıncaqda istəklərin əldə etməyin qarşısını aldıq bir. İkincisi, indi baxmayaraq ki, bunlar deyirlər ki, Avropanın sülh fondu vasitəsilə belə sələn baxacaq, Ermənistana necə köməklik edəcək, orada Barelin baxmayaraq ki, o elə bil ki, rəhbər deyilir o məsələyə. Onun söz sahibi deyil. Orada bütün dövlətlər icazə verməlidirlər. Öncədən İtaliya deyib ki, İtaliyanın Xarici İşlər Naziri ki, nə olub biz o Ermənistana hərbi məsələlər üzrə, yəni Avropa fondundan istifadə edək və Macaristan da onun qarşısını almaq iqtidarındadır. Ona görə reallıqlarda biz o Azərbaycana qarşı yönəlmiş planın qarşısını aldıq. Mənim düşüncəmə görə birinci növbədə Azərbaycan prezidentin sərt bu məsələlərə yanaşmasının nəticəsi ki.